Əqli Mülkiyyət Agentliyi ilə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi arasında əməkdaşlıq haqqında memorandumun imzalanmasına həsr edilən İnnovasiyalı İnkişaf və İqtisadi İslahatlar, Əqli Mülkiyyətin və Texnologiyaların Kommersiyalaşdırılmasının rolu mövzusunda konferans öz işinə başlayıb. Əqli Mülkiyyət Agentliyinin İdarə Heyətinin sədri Kamran İmanov 2018-ci ildə ölkəmizdə aparılan struktur və iqtisadi islahatlar çərçivəsində həyata keçirilən tədbirlər nəticəsində əqli mülkiyyət sistemində əhəmiyyətli təşkilatı və funksional dəyişikliklərin baş verdiyini deyib. Qeyd olunub ki, dövlətimizin başçısının vergi islahatları çərçivəsində startaplar, mikro və ya kiçik sahibkarlıq subyektləri üçün yeni üfüqlər açılır. Müəyyən edilib ki, ümumdaxili məhsulda müəlliflik hüququna əsaslanan kreativ sənayenin payı getdikcə artmaqdadır. Son 10 illik ölkənin ümumdaxili məhsulda müəlliflik hüququna əsaslanan kreativ sənayenin payı 2007-ci ildə 3,2%-dən 2018-ci ilin yanvarın 1-nə olan vəziyyətə görə 5,1%-ə çatıb və hazırda inkişaf etmiş ölkələr səviyyəsindədir. 2017-ci ildə Azərbaycanda müəlliflik hüququna əsaslanan sahələrdə istehsalın həcmi 3549,1 milyon manat təşkil edib. Konferans müzakirələrlə davam edib. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.